kapı çalıb. Reportun məlumatına görə hadisə Xəzər rayonunda qeydə alınıb. Rayonun Mərdəkən qəsəbəsində ailə münaqişəsi zəminində bir-birlərini bıçaqlayan 78-ci il təvəllüdlü Namiq Rəsulov, onun həyat yoldaşı 84-cü il təvəllüdlü Rəsulov və Fərqanə Mahmud qızı təcili yardımın köməkliyi ilə xəstəxanaya çatdırılıblar. Müayinə zamanı Rəsulovun bədəninin müxtəlif yerlərində 7 ədəd kəsilmiş, deşilmiş, Rəsulovanın isə bədəninin müxtəlif yerlərində 8 ədəd kəsilmiş, deşilmiş bıçaq yarası aşkarlanıb. Hər iki şəxs əməliyyat olunub, vəziyyətləri ağır olduğu üçün reanimasiya şöbəsinə yerləşdirilib. Hadisənin təfərrüatı Xəzər rayonu polis idarəsində araşdırılır.